Katılırsınızsa, ötən ay şəhid general Polat Həşimovun anası Səmərə xanım mətbuata çox ciddi bir sensasyon açıqlama ilə çıxış etdi. O, oğlunun ölümündə hazırda qərargah rəisi olan Kərim Vəliyevi ittiham etdi və ümumiyyətlə də ona qarşı Müdafiə Nazirliyinin diqqətsizlikdə susladı. Sizin bu açıqlamadan sonra bir video çıxışınızı gördüm. Orada qeyd etmişsiniz ki, bu açıqlamadan sonra yox, mən qabaqca çıxış eləmişim onu. Orada qeyd etmişsiniz ki, satqınlar var. Səmərə xanım düz deyir. Bəli, Səmərə xanım düz deyir. Ay ol, qulaq as. Yəni ümumiyyətlə mənə maraqlıdır ki, Polat Həşimov sizcə satqınlığın qurbanı oldu, yoxsa bəli, necə? Bəli, 100% satqınlığın qurbanı olur. Mən deyirəm, mən də tutun aparım. Oğul, bax, o Lələ Təpə alınması, Talış kəndinin alınması 2016-cı ildə aprel döyüşlərində onun çox böyük əməyi olub. Bu, amma bax, bu zadın Polat Həşimov oğul bilirdi ki, satqın var. Satqının da olduğu, bax, bunu mən Elçi Bəyin dilindən eşitmişəm. Elçi Bəyin dövründə hələ. Hələ Daşaltı əməliyyatı oldu ki, ha, yadına gəlirmiş Şuşada Daşaltı əməliyyatı, 42 bizim əskərimiz öldü. Elə yaxşı da hazırlaşmışdılar. Onda Nəcməddin Sadıqov qərargah rəisi idi. Bəli. O, bax, dedi ki, Əbülfəz bəyə dedilər ki, nə üçün bu adamlar qırıldı? Biz axı məxfi getmişdi, heç kəs bilmirdi. Dedi ki, bizim içimizdə satqınlar vardı, o adamları satan Nəcməddin Sadıqov. Rus qoymuşdu, heç kəs də çıxarda bilmirdi ki. Sən bunu bilirsən, yoxsa yox. Bunu, bax, bu, mən sənə açığını deyim. Bu, hələ nə vaxtdan deyilir. Bu, özü də bilirdi ki, satqın var Polat Həşimov. Hələ orada bilirdi. Bax, bu, zat, adı nədir, Nəcməddin Sadıqov oğul. Bu Türkiyə gələndə deyir, üzr istəyirəm, çox üzr istəyirəm min dəfə millətimdən, xalqımdan. Deyib, gedin, arvadınızı da Türkiyə verin. Bunu Rus qoyub, Rusun adamıdır bu, qardaşım. Özü də məqsəd nədir? Türkiyədə oxuyan, hələ Elçi bəyin dövründə göndərilən adamlar, 62 adam bir, 200 adam da bir. O 62 adamdan biri de Polat Həşimov olur. Onlardan qalıb cəmi 3 nəfər. Məqsəd onları sıradan çıxartmaq idi o. Türkiyədə təhsil alan zadlar. Və onun əleyhinə idi Nəcməddin Sadıqov və onun kimi Rus başlıları olur. Məqsədləri də budur. Bunu da elədilər. Bir-birimizə düşmən kəsilmişik, oğlum. Gətirirsən bir adamı qoyuraya başa, bu da set yaradır, bütün hamısını sıradan çıxardır, məminir o. Mən inanmıram ki, o təzə qoyulan adı nədir dedin? Kərim Vəliyev. Kərim Vəliyev tanımıram mən. Mən onun, inanmıram ki, o satqın olsun, o qadındır, kimsə alladı buna deyib. Burada satqın bircə nəfərdir, o yuxarıda duran. O da Nəcməddin Sadıqovdur. Polat Həşimovun ölümündə onun əli var. 100%. Niyə Polat Həşimov onun əmrinə tabi olmurdu? Getmirdi. Niyə? Burada nəsə var, araşdırmalıdır. Araşdırın mənə, deyin, görüm, niyə bunu baş qərargahın rəisinin əmrinə tabi olmuş? Sən kimsən tabi olmuşsan? Başa düşürsən o. Burada nəsə var. Bunu araşdırmaq lazımdır. Bəlkə mən səhv deyirəm bunları. Onun istifa verdiyini demişdi Polat Həşimovun ölümündən bir neçə gün öncə. Həmin ərzənin araşdırılmasını tələb edirdi. Ancaq müdafiə nazirliyi bunu niyə araşdırmır? Bu məsələ ilə bağlı bu açıqlamadan sonra da bir ictimaiyyətə açıqlama verilmədi. Görən doğrudan varmı? Deyirlər, nə bilmem, bir dəfə də bunun Zvanyasını alçaldıblar. Yenə Nəcməddin Sadıqov kimi. Dəqiq bilmirəm oğul, dəqiq yerə gedəsən, yoxlayasan, biləsən. Yalan danışan deyiləm mən, deyə bilmirəm onu.